İlhan ve Fərizə haqqında ürək dağlayan faktlar. Həmin qan gölməçəsi elə İlhama məxsusuymuş. Xırdalan qəbirstanlığında dəfn edilir. Sonradan nəşi oradan niyə çıxarılır? İlhamın məzarında indi görün kim uyuyur. Videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın. Onlar 1990-cı ilin qanlı 20 yanvar qətliamının sevgi və sədaqət simvollarıdır. Haqqında danışacağımız cütlük ümumxalq hüzn gününü rəşadət, qəhrəmanlıq və sevgi dastanına çevirməyi bacarırlar. Toy günləri Azərbaycanda sevgililər günü kimi qeyd olunur. İlham və Fərizə Allahverdiyevlər 1989-cu ildə ailə həyatı qurmuşdular. İlham Ağdamda, Fərizə isə Qərbi Azərbaycanın Saral kəndində doğulmuşdu. Onlar 1988-ci ilin meydan hərəkatı mitinglərinə birgə qatılırlar. 1989-cu ildə subay olan İlhamın evlənməsi məsələsi Allahverdiyevlər ailəsinin gündəminə gəlir. İlham ailəsinin təklif etdiyi qızların heç birinə razı olmur. Bacısı ilə bir sinifdə oxumuş Fərzənin adını çəkir. 1989-cu ilin martın 19-unda nişan mərasimləri, 30 iyundasa Leyla Şadlıq evində toylar baş tutur. 1990-cı ilin yanvarında İlhamla Fərzə ailələrindən ayrı yaşamaq qərarına gəlirlər. Səməd Vurğun heykəlinin yanında 4 otaqlı mənzil alırlar. Yanvarın 19-unda İlhamla Fərizə təzə evdə ilk qonaqlarını qarşılayır. Yeni mənzilin alınmasını qeyd eləyirlər. Lakin yanvarın 19-unda İlham Fərizəni yaşadıqları evdən götürür, anasının yanına aparır. Fərizənin təhlükəsizliyinə əmin olandan sonra İlham əyninə qara paltar geyinib, qardaşı oğlu Əjdəri də öpüb evdən çıxır. Axşama yaxın İlham qardaşı İlhanla Şamaxınka deyilən ərazidə görüşürlər. İlham və onun dostları yardım üçün gedəndə İndiki 20 yanvar dairəsində atəş aça-aça gələn tanklarla qarşılaşırlar. Dinç insanları qətlə yetirəcəklərini görən İlham əlini qaldırıb tankın qarşısına çıxır. Sovet ordusunun əskərləri İlhamı güllələyirlər. Xəstəxanaya çatdırılsa da İlham Allahverdiyevin həyatını xilas etmək mümkün olmur və 5 saat sonra keçinir. İlhamın cəsədini axtarmağa gedəndə anası yolda qan görür və nə doğma qandı deyir. Sonradan məlum olur ki, həmin qan gölməçəsi elə İlhama məxsusuymuş. 2 aylı hamilə olan Fərizə ölüm xəbərini eşidib, əvvəlcə özünü yandırmaq istəyir. Amma ailə üzvləri qarşısına alır. Gecə isə bir qap sirkə turşusunu içərək intihar eləyir və tamamlanmamış məktub yazır. Stat, ana, mənə ağlama. Heç biriniz ağlamayın. Mən ilhamsız yaşaya bilmirəm. Onsuz da... Fərizə xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmur. İlham əvvəlcə Xırdalan qəbirstanlığında dəfn edilsə də, sonradan nəşi oradan çıxarılaraq Şəhidlər xiyabanına aparılır. Xırdalandakı boş məzarda uzun illər sonra İlhamın son dəfə evdən çıxarkən öpdüyü balaca uşaq, qardaşı oğlu Əjdər dəfn edilir.